Aslana baxanda əsl bank işçisini görürəm, amma əslində musiqiçidir, professional məşğuldur, düzdür? Bəli, olmuşam. Aha, nə üzrə təhsil almışsınız? Piyanina, bir də səs üzrə təhsil almışam. Bərdədə musiqi məktəbində, incəsənət məktəbində bir nömrəli. Yəni, 5 ildən artıq çoxdur ki, mən bu işlə məşğulam. İndi asasiyyən halda oxuyuram, piyanina üzrə. Yəni, səsim də var, yəni seçmişdilər məni. Yəni, arıq bir ixtisas kimi də ona da getmişəm. Amma əsl banker kimi danışırsınız, bir də təkrar edim. Əsas odur ki, məhz elə səhnədə bax bu iştirakçı hamını razı salsın. Nə oxuyacaqsan? Axşam mahnısı Şövkət Ələkbərova. Aha, çətin bir mahnıdır. Amma biz sənə uğurlar arzu edirik. Çox sağ olun. Get və bütün bərdə səni dəstəkləyir. Çox sağ olun. Salam. Özünüzü təqdim edin. Məmmədov Aslan, Bərdədən qatılıram. Neçə yaşınız var Aslan? Mənim 16 yaşım var. 16. Xanəndəsiz? İki ixtisas üzrə oxumuşam. Yəni, piyanina, bir də səs. Yəni, ikinci ixtisas kimi səsi seçmişəm. Buyurun, dinləyiriz. Yaş qaradır, çölcə tutur. Yavaş yavaş meşeli, çölün sesle gözüm yolda, gözleyirem ben seni. Sevrim gibi harda kaldı, başlar aldı gelmedi. Belki benim çölümdeki döngünü bilmem. Aslan, çox sağ ol, əzizim, çox sağ ol. Öz yaşıma görə bu mahnını çox da duyğulu oxudun. Çox səliqəli ifa etdin. Həli, xaric notlar da yoxudur. Yox, özünü yaxşı eşidirdi və düzgün musiqini aparırdın. Öz yaşıma görə çox yaxşı. Neçə ildir vokalla məşğulsan, Aslan? 5 il muğama getmişəm. Amma vokalla haradasa 1-2 il olar. Mən səni keçirtmək istəyirəm. Mən də. O digər etapa. Mənim amma bir şərtim var Aslanla. Aslan, biraz güzgü qabağında dayanıb oxumaq lazımdır. Biraz oxuyanda bu mimikaların işləməlidir, bir təbəssüm. Publikaya biraz ötürür. Publika, yəni qarşındakı adamı biz səni... İfanı çatdır da. Aha. Biz yəni istəyirik Bakıya səni özümüzlə götürək və orada qapalı seçmə turunda bir də baxacaq sənin ifava. Amma bu nə deməkdir? Sən bizi nəzərə al ki, biz hər regiondan təxmini 4-5 ifaçı götürmüşük. Yəni, bu o deməkdir ki, toplam haradasa 40-a yaxın ifaçı olacaq. O 40-a yaxın ifaçının içindən yalnız 10 nəfər qalacaq sona və o 10 nəfərdən də 3 nəfər qalacaq. Və sən indi səhnə davranışlarından tutmuş, musiqi seçiminə kimi Bakı qapalı seçmə turu üçün o formada hazırlaşmalısan ki, biz... Baxanda deyək ki, bəli, Aslanı seçirik. Yəni, bunu nəzərə al zəhmət olmasa, necə deyələr, Bakıda bir də görüşəcəyik. Təbrik edirik. Təbrik edirik.